Salamlayıram. Bugün yenə işdəyəm. Bugün tortumuz üçün beləsinə bir gül hazırlamaq lazımdır mastikadan. Demək gülümüz gördüyünüz kimi adi piyon kimidir, amma içində yenə 5 dənə ləçəklər var ulduz kimi. Demək bunun üçün bizə lazımdır bərk mastika, amma mən bu səfər bərk mastika götürmədim deyən gülümüz formasını yaxşı saxlamadı. Demək nasatkaları göstərim. Gül üçün mən bunları işlətdim 3 ayrı razmerdə və 2 razmerdə kruqlar kəsdim. Deməli 10 dənə kruq kəsdim. Və istəmişdiniz ki, yaxından göstərim sizə gülü necə, hansı nasatkalarla, alətlərlə eləyirlər. Baxın, bunlardılar. Demək, hazırladığımız bu 5 ləçəklinin uclarını dartışdırırıq ki, həm nəzik olsun, həm də ki, ləçəkləri çox qalın olmasın ucları, nəzikləşsin də, həm də ki, dalğalı dursunlar. Demək, bunları belə elədikdən sonra kruqla qıraqdan ortaya doğru dartışdıracağıq ki, formasını saxlasın. Yenə də deyirəm, məndə mastika bərk mastika deyil, ona görə gülümüz formasını yaxşı saxlamadı. Deməli, baxın, bu şariklə belə qıraqdan ortaya doğru hər ləçəyi dartırıq. Hardasa 5 dənə belənsinə ləçəklər düzəldirik və onları gellə bir-birinə yapışdırırıq. Geliniz yoxdursa, adi suyla da yapışdırmaq olar. Bunları belə iç-içə qoyduqdan sonra keçirik balaca kruqlarımıza. Balaca kruqlardan birini düzəltdim. İndi sizə digərini göstərəcəm. Yenə də uclarını dartışdırırıq hər kruqun. Baxın, hamısını uc eləmişəm. Və öncə mən 2 dənə yekə ləçək götürdüm. Gellə kleyləyirəm bir-birlərinə. Sonra 2 dənə balaca ləçəyi üstündən qoyuram və 2 qırağını bir-birinə bitişdirirəm. Bunu özüm çəkirəm deyən rahat göstərə bilmirəm. Üzürlü sayın. Sadəcə işdə olduğumdan gizlin çəkirəm demək olar ki. Baxın, belə 4 dənə ləçəyi iç-içə qoydum və 2 qıraqlarını bitişdirirəm. Bu yapışan yeri qalın olur deyən orasını biraz qayçı ilə kəsəcəm sonra. Beləncinə 5 dənə düzəldirik. Demək, bunun birində 4 dənə ləçək var. 2 yekə, 2 balaca. Burada rəfiqəmdən xahiş elədim, məni çəkir. Demək, bu hazırladığımız 5 dənə xırda ləçəkləri yığdığımız piyonun içinə düzürük. Baxın, gülümüz belə oldu. İstərsəniz yenə altdan ləçəklər hazırlayıb əlavə edə bilərsiniz. Gülümüzü artıq tortun üzərinə yerləşdirirəm. Baxın, belə oldu. Bizimlə qalın hələlik.